Sual verilir. Yani gazabı ne ile söndürmüyorlar? Bundan önceki derslerimizde biz onu götürdük. Gazabı söndürmek barisinde elə bu hadisler özellikle sabır hakkındadır. Yani insan birini çalışmalıdır gazabı boğmağa. Yani özü gazabı boğmağa çalışmalıdır. Ve hemçinin hadiste geçmiştir ki insan Allah'a sığınmasıdır. Euzu billahi mineşşeytanirracim demesidir. Ve hemçinin götürdük ki insanın susmasıdır. Necə ki bir hədisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, yani sizden biri qəzəbləndiyi zaman sussun. Sussun. Yani susmak da səbəblərdən biridir. Ve həmçinin dəstəmaz almaq da gelmiştir. Dəstəmaz almaq. Çünkü qəzəb şeytandandırsa ve onun da söndürülmesi, şeytan özü oddan yaranmış ve onun da söndürülmesi su ile, yani dəstəmaz da olur. Ve həmçinin, yani insanın halını dəyişməsidir. Ayaq üstədirsə oturması və yaxud oturmaqla keçmədirsə onun uzanması. Yəni bunlar hədislərdə gələn, yəni irşadatlardır, yönətmələrdir ki, insan belə edərsə inşallah qəzəbinin sönməsinə səbəb olur. Və həmçün ümumiyyətlə insan qəzəbin nəticəsi haqqında fikirləşməz, pis nəticəsi və o da səbəblərdən biridir.